Dekabrın 1-də işğaldan azad olunan Laçın rayonunda müxtəlif əsrlərə aid tarixi dini abidələr var. Bunlardan 5-ci əsrə aid olan Mağara məbədi, 14-cü əsrə aid olan Məlik Əjdər türbəsi, qədim qurqanlar, məscidlər, türbələr və məbədləri qeyd etmək olar. Həmçinin 73 mədəni tarixi abidə, 53 mədəniyyət müəssisəsi, 75 musiqi məktəbi, 1 rəsim qalereyası, 2 muzey var. Lakin işğalçı Ermənistanın barbarlığı nəticəsində qeyd edilən abidələrin əksəriyyəti dağıdılıb və təhqir olunub. Bunu real açıqlamasında Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Məryəm Qafarzadə bildirdi. Təəssüf ki, ilkin monitoringin nəticələri heç də ürək açan deyil. İlkin olaraq biz 180 mədəniyyət müəssisəni monitoring eləmişik və təəssüflə bildirirəm ki, onların 172-si demək olar ki, əksəriyyəti dağıdılmış vəziyyətdədir. Tarixi və dini abidələrimizin çoxsu, onlar tarixi saxtalaşdırılmışdır, onlar özləri dağıdılmışdır və təhqir olunmuşdur. Təbii ki, biz bu hallarla barışmırıq. Biz beynəlxalq təşkilatlara müraciət edirik. Biz öz iradlarımızı həm beynəlxalq müstəvidə, həm yerli müstəvidə bütün media kanallarla, diplomatik kanallarla bildiririk. Və öz hissəmizə aid olan mədəniyyət müəssisələrimizin onların hamısının bərpası üçün müvafiq planlar hazırlanır. Bundan başqa Məryəm Qafarzadə bildirdi ki, Şuşa şəhərindəki Şuşa Tarixi Mədəni Qoruğunun UNESCO-nun Dünya İrs siyahısına salınması ilə bağlı Nazirlik tərəfindən artıq mühüm addımlar atılıb. 1977-ci ildə Ulu Öndərimiz Heydər Əliyev tərəfindən Şuşanın mərkəzi hissəsi tarix qoruq statusu almışdır və bu tarixi qoruğa qədim kurqanlar, qədim tarixi abidələrimiz, yuxarı və aşağı Gövhərağa məscidləri, bizim dahi bəstəkarlarımıza aid olan ev muzeyləri bu qoruğa daxil olunmuşdur və biz hesab edirik ki, Şuşa şəhəri, onun mərkəzi və bu qoruq UNESCO-nun dünya irs siyahısına daxil edilməsinə layiq olan bir diyarımızdır. İkinci mühüm addım isə 2001-ci ildə Şuşa şəhərinin UNESCO-nun artıq ilkin siyahısına alınması olmuşdur. Hesab edirik ki, növbəti mərhələdə artıq nominasiya dosyələri hazır olunmalıdır və beynəlxalq ekspertlərin rəyləri bu etapda toplanmalıdır.